Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Bakı şəhər halqəsi əməliyyat şirkətinin başağı yarış həftəsi boyu yollarla bağlı xatırlatması. 23 apreldən 24 aprelə keçən gecə Bakı şəhər halqasının əhatəsi boyunca tamamlanma işləri başlayacaq. Gündem az xəbər verir ki, bununla əlaqədar aprelin 24 gecə saat 01:00-dan etibarən Bakı şəhər halqasının əhatə etdiyi prospekt və küçələrdə nəqliyyatın hərəkəti məhdudlaşacaq. Heyətlərdən çıxışların qapanmasına nəzər alaraq avtomobil idarə edən sakinlərdən xahiş olunur ki, qeyd olunmuş vaxtdan əvvəl avtomobillərini heyyətlərdən çıxarsınlar. Bu yollarda nəqliyyatın hərəkəti 2 may saat 08:00-dan etibarən bərpa olunacaq. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.